Çingiz Abdullayev bu arxivlərdən topladığı sənədləri kitab halına gətirib bir dedektiv yazan bir zadı. O özünün bir üstü təfəkkürü olan adam kimi mən qəbul eləməmişəm və eləmirəm. Dəyərli izləyicilər, Kanal 13-ün efirində hər birinizi salamlayıram. Efirdə mən Şama Emin sizinləyəm. Bugünkü qonağım isə Milli Hərəkatçılar Birliyinin Yüksək Məclis Başkanı Aydın Şükürdür. Hoş gördük Aydın bəy sizi. Hoş gördük. Təşəkkür edirəm. Aydın bəy, sizinlə 8 noyabr Zəfər günü ərəfəsində görüşümüz təsadüf edir. Artıq qələbənin il dönümü yaxınlaşır. Bu qələbəni siz özünüz üçün necə müəyyən etmişsiniz? Bu qələbəni tam qələbə hesab etmək olar mı? Sualın mahiyyətcə belə deyək ki, Azərbaycana qarşı açılmış müharibənin geniş bir masşabı olduğunu hamız anlayır. Sualı belə qoymaqda biz bir keçici bir prosesin dəyərini vermiş olarız. Amma Qarabağ məsələsi bugün deyil ki, Qarabağ məsələsi elə Qarabağ salınandan Qarabağın orada torpaq davası gedir, sonra da ermənilər gətirdilər, yoxlar orada belə. Son 88-ci illərdə növbəti müharibəmiz başlayıb. 88-dən başlayan növbəti müharibənin mən nəyini deyərdim? Orada o vaxt belə deyək ki, söz davasından, ermənilərlə aramızda olan söz davasından, belə desək, yumruq davasından, bıçaq, yava, dəhrə davasından gəldik, çıxdıq. Mən belə silah tapdıq, sonra ox tüfəngləri ilə başladıq, oradan sonra gəldik, müstəqillik əldə edildəndən sonra azdan çoxdan silah tapdıq, çalışdıq, ordu formalaşdıraq, neyliyək. Və o müharibə o cür. O halı ilə 93-cü ilə qədər davam elədi və 93-cü ildən sonra təbii olaraq müharibələr heç vaxt deyək ki, bir raundda olmur. Bu Qarabağ müharibəsi də bir raundda deyil və bunun uzun sürməyinin bir çox səbəbləri də zaman-zaman deyilir. Burada müharibə belədir ki, bundan geri də çəkilmə var, irəli də getmə var, qələbə də var, məqlubiyyət də var. Amma biz bir geri çəkilməmiz 93-də geri çəkilməmiz oldu, dayandıq. Yəni o məqlubiyyət deyildi, müharibə durdurulmuşdu. Atəşkəs elan olunmuşdu. Baxmayaraq ki, ermənilər bu atəşkəsi mütəmadi olaraq pozurdular və bu gün də bu qədər deyək ki, o məqlubiyyət uğramaqlarına baxmayaraq yenə də sülh danışıqlarına əməl eləmirlər. Və biz o geri çəkildikdən sonra bir dövlət olaraq toparlandıq və ordumuzu belə deyək tam döyüşə çıxa biləcək bir ordu halına gətirdik. Və bununla yanaşı da ən böyük bir amilin biri odur ki, müharibədə millətin özünün siyasi iradəsi ilə yanaşı, millətin iradəsi də bərabər ortada oldu. Və növbəti dəfə Azərbaycan xalqı özünün bu milli iradəsini ortaya qoydu. Ordunun özünün döyüş qabiliyyəti və ordunun özünün deyək ki, müasir texnikalarından, müasir silah, sursat və avadanlıqlarla təhsis olunması, üstəgəl siyasi iradə, bu bir forma, müharibənin udulması üçün bir formatdır. Milli iradə, üstəgəl ordu, üstəgəl siyasi iradə. Bunu mən zaman-zaman müharibələrdən qabaqda bu formatı tez-tez yazardım ki, bu üç amildən kənarda müharibə udulmaz. Və şükür Allaha ki, bu müharibəni biz müəyyən mənada deyək ki, baxmayaraq ki, indi məlum ki, bu sülh mərəmli adı ilə ölkəmizə gəlmiş Rus ordusunun nəzarətində olan torpaqlarımız var ki, Qarabağda onların nəzarətindədir. Tam qələbə, yəni müharibə də qutarmış hesab deyil. Heç kim deyə bilməz ki, müharibə bitir. Bu, hər an davam edə bilər və bunun belə deyək ki, ermənilərin özdə oradakı davranışların, rusların hərdən
orada bir tərəfli, nə qədər gizlətsələr də bir tərəfli mövqələrinin ortaya çıxması ondan xəbər verir ki, biz sülh danışıqlarına gedirik, amma biz müharibəyə həmişə də hazır olmalıyıq, çünki düşmənimiz məkirdir. Bu tam qələbə deyil, yəni sualınızın cavabı olaraq tam qələbə. Mən biraz ayrı cür baxıram, ümumiyyətlə bizim düşüncəmizdə o var və bu Azərbaycanın haqqıdır. Azərbaycan 1918-20-ci ildəki dövlətimizin varisidir və o varis olduğuna görə buna bir miras qalır. Bəli. O miras 20-ci ildə mövcud olan Azərbaycan Xalq Cümhuriyyətinin 114.9-dur məncə, min kvadrat kilometr olan ərazimizdir ki, o da həmin bugün sözü gedən Zəngəzuru da əhatə edir, Göysən gölünün düz zəddi baxmayaraq ki, o tayda bizim, ondan o tərəfə də bizim torpaqlardır. Amma hələ ki, bizim əlimizdə hüquqi sənətimiz və dövlətin haqqı olan və ki, biz Xalq Cümhuriyyətinin varisiyik, o haqqı olan o mirasını əldə eləməlidir, bu belə də getməlidir, müharibə ora qədər də davam eləməlidir. Biz o savaşı aparmalıyıq, istər-istəməz savaşı aparmalıyıq. Amma mən bir şey deyim, Azərbaycan bütün bu son bu deyilib, təkrar deyilib, mən müharibə dönəmində də dedim, onun mahiyyəti digər müharibələrimizdən və fərqlənir. Həmi özünün hazırlığı ilə, texnika hazırlığı ilə, həmi dünya dövlətlərinin bizə qarşı olan münasibətlərindəki dəyişikliklərlə, həm eyni zamanda da Türkiyənin bir mənalı olaraq Azərbaycanın yanında durması yox, yan-yana olması məsələsi var. Və bunlar çox ciddi amillərdir ki, biz bu zəfəri əldə elədik. Və inşallah da geridə qalan torpaqlarımızı da azad eləyəcəyik. Yəni, mən biraz ona tam qələbə demək həqiqi məntiqdən də uzaq olur, gerçəklikdən də kənardır. Bu belə olmaz, tam qələbə deyil. Aydın bəy, artıq qeyd etdiyim kimi il dönümü yaxınlaşır. Bir il ərzində Qarabağla bağlı aparılan xarici siyasəti uğurlu hesab etmək olar ki, biz tam qələbəni əldə edək. Bu deyilmiş, müharibə tarixlərində deyilmiş məsələlər var ki, döyüş meydanında olan uğurları danışıq masalarında gərək tamamlayasın qələbə üçün. Bizim də diplomatiyamız normal gedir. Bizim məsələlərimiz, mən izləyirəm, indi orada belə deyək ki, biraz bu Azərbaycanda belə iki kəlmə siyasətdən danışanlar da politolog deyirlər. Bu, mən Azərbaycan politologlarının səviyyəsində olan məsələ hesab eləmirəm, açıq deyirəm. Ki, onlar onu müzakirə edə bilsinlər və yaxud da ki, oraya bir həqiqətləri çıxarda bilsinlər, belə uzun müddətli bir proqnoz versinlər. Bunu görməmişik daha doğrusu, mən belə hesab elədim, eləmədim. Heç birimiz bu cəmiyyətdə, Azərbaycan, bunu, yəni bunun politologlar deməkdir, bu yanaşma politologların yanaşması olmalıdır. Ama, politoloji yanaşma Azərbaycanda yoxdur. Niyə? Buna görə ki, bizdə politoloji düşüncə hələ formalaşmayıb və politoloji müzakirələrin heç mədəniyyəti də formalaşmayıb. Ya bir tərəfli mövqə qoyacaqlar, ya kimisə istəyəcəklər, kimisə söyləyəcəklər məsələsini həll edəcəklər. Amma belə olaraq, dövlət olaraq diplomatiyamız tam yerində, nöqtəsindən və yolunda belə xələl gəlmədən, hələ ki, belə gedir şuralar. Onu da hesab edirəm ki, bu əldə olan uğur, bu nəticələr qorunacaq, saxlanacaq və irəli getmək üçün də o işlər görülür. Göründüyü kimi, Türkiyə ilə birgə təlimlərimiz də istər texniki təhsilata orduda təmin olunması ilə bağlı. Bunlar indi geniş söhbətlərdir və lazım bilmirəm ki, o vaxtda danışaq. Amma dövlət bu işindən məşğuldur və hesab edirəm ki, diplomatiyada da, masada da biz bu qələbəni qoruyub, saxlayıb, gələcəkdə Azərbaycanın ərazi bütövlüyünə və Azərbaycanın hər yerində Azərbaycan dövlətinin hakimiyyətinin qurulmasını təmin edəcək, o cümlədən də Xankəndidir. Aydın bəy, bayaq qeyd etdiniz ki, bizim
ərazilərimizin, sərhədlərimizin dəqiqləşdirilməsi Cümhuriyyət dövründə olan tarixə əsasən qeyd olunmalıdır. Hı. O cürə müəyyən olunmalıdır. Ancaq yəqin ki, siz də izləmişsiniz, mətbuatda gedən məlumata görə SSR dövründə olan xəritələrə əsasən, 1920-ci illərin xəritələrinə əsasən sərhədlərin müəyyənləşdirilməsinlə bağlı məlumatlar yayılır. Bu bizim maraqlarımıza uyğun olacaq mı bu halda? O əslində o Rusiyanın, Putinin birbaşa səslənildiyi məsələdir ki, Azərbaycan SSR-dən çıxanda əlimizdə olan xəritənin xəritə var və onun sərhədləri var. O da 86.014 kvadrat kilometr olub. Amma bu həmin bayaq dediyim, mən belə hesab edirəm ki, bu deyim bizim o 114.000 məsələmizə ki, 18-20-ci ildən biz o dövlətin varisiyik. Biz o dövlətin bərpa eləmişik, həmin müstəqilliyi bərpa eləmişik. Atributlarımız o dövlətdən qalıb. Gerbimiz, himnimiz, bayrağımız o dövlətdəndir. Bir də dövlətin əsas atributu onun ərazi bütövlüyüdür, əsası. Yəni o oradan yayındırmaq üçün bunu deyirlər, amma biz SSR-nin tərkibinə çıxanda girəndə 114.000-dən girmişik. Amma çıxanda 86.000-dən. Deməli nə vermişəmsə sənə, nə əmanət eləmişəmsə, daxil olmuşam, o əmanətimin özümə qaytarılmasına səndə yardımcı olmalısın. Yəni Rusiyanı deyir. Məntiqlə, haqqına, hüquqına bu belədir və bu cür olmalıdır. Haqqı, hüququ tanıyan olacaq, məsələ burasındadır. Dünyada nə vaxt haqqı, hüquq tanınıb? Bir şey deyim, dünyada haqqı, dilimizdə bir məsələ var, deyir ki, ağlamayan bəbə yoxdur. Bizim haqqımızı, hüququmuzu 30 ildir, bax bu bizdəki məcburi kökünlərimiz, tökülən çöllərə, çadırlarda bir elə əziyyətlər, əzablar filan. İstər sosial rifah baxımından, istər psixoloji durumları bu gəlib bura və dünya bunu görür. 93-cü ildə bizim rəhmətli Elçi bəyin dönəmində qəbul olunmuş qətnamələr, Allah rəhmət eləsin, qəbul olunmuş qətnamələr 28 il aşağı yuxarı süründürdülər və bizim haqq və hüququmuzu tanımadılar. Zorla aldıq haqqımızı. Biz də zorla aldıq. Həm də Azərbaycan dövlət olaraq dedi ki, biz 93-cü ildə qəbul olunmuş qətnamələrin icrası ilə məşğuluq. Və bu məntiqdir və haqq da, hüquq da buradadır. Mən hesab edirəm ki, milli iradəmiz də, siyasi iradəmiz də ortada olanda, daim paralel olanda, təbii ki, ordumuz yerində, paralel olanda və o həm milli iradə, həm siyasi iradə, onun vəhdəti istənilən böyük dövlətlərin dünyanın qarşısında öz haqqını almağa imkan yaradır. Yəni, haqq və hüquq məsələsi o iradədən asılır. Dinməyəsən, tələb eləməyəsən, addım atmayasən, sənə də verməyəcəklər bunu. Yəni, belədir, alacaq inşallah. Digər tərəfdən də bugün dünyada bir Azərbaycanın Türkiyənin, Qazaxıstanın, Özbəkistanın qalib gəlmək məsələsi yox. Bu günlər dünyada bir Türkün savaşı var, haqq savaşı və Türkün qalib gəlmə məsələsi var, o da qalib gəlinəcək. İnşallah ermənilər də gəlib, onlara daha çox bizə sığınmaq sərf edir ki, xilas olsunlar. Onlar da bizə əvvəl-axır sığınacaqlar. Aydın bəy, müharibədə müəyyən qədər qələbə qazansaq da tam qələbə deyil siz deyən kimi. Ancaq müharibə dövründən sonra insanların hökumətdən bir gözləntisi var idi ki, maddi rifah halı, sosial, təhsil, səhiyyə, hər bir sahədə istənilən vəziyyət normallaşacaq. Ancaq gözləntilər özünü doğrultmadı. Bugün də siz də müşahidə edirsiniz ki, ölkədə hər bir sahədə bahalaşmadır, qiymətlər həddindən artıq bahalaşıbdır. Sizin fikrinizcə, müharibədən sonra niyə dövlət-vətəndaş münasibətləri normal şəkildə inkişaf etdirilmədi, normal şəkildə insanların maddi rifah halı üçün çalışılmadı? Biz mən hələ müharibə dönəmində bir də bir 44 günün içərisindəki Qarabağdakı uğurlarımız, bu müharibədəki uğurlarımız Azərbaycana vətəndaş həmrəyliyi
vətəndaş sözünü gətirəcək. Qarabağdakı həmrəyliyimiz Azərbaycanda dövlət hakimiyyət amillərinin ayrı olduğunu bir daha izah edir. Çünki bizdə dövlət dəyəndə böyük ki, hakimiyyət nəzərdə tutulur. Artıq bu ortalıqda da danışılır, hakimiyyət dəyəndə dövlət nəzərdə tutulur. Bu belə deyil. Dövlətin siyasəti ilə hakimiyyətin apardığı siyasət başqa. Kursu onlar aparırlar. Amma dövlətin özünün strateji kursu olmalıdır ki, bunu dövlət aparsın. Bu bahalaşmaya gəldikdə, belə deyim, mən onu xatırlamıram ki, o ehtimallardır ki, müharibədən millət belə bir fədakarlıq elədi. Həqiqətən də görünməz bir fədakarlıq oldu. Yəni, belə bir, deyək ki, tarixdə məncə araşdırsalar, hər hansı bir millətin müharibəsinə bu qədər dəstək verdiyi, tam tərəddüdsüz canının təhlükəsi olsa belə tərəddüdsüz dəstək verdiyi ordusuna, müharibəsinə, millətin, dövlətin işinə belə dəstək verdiyi, məncə tarixçilər olurdu biraz. Olsa-olsa bir dənə belə mən hesab edirdim ki, məsələn də Atatürk dönəmində millət o cür ayaqda olub, çanaq qalan oldu belə desək. Və o cümlədən 18-ci ildə deyək ki, bu Azərbaycanın qardaşlarına, öz qardaşlarına yardıma gəliblər. Bu bir milli məsələ idi və bu da milli məsələ olaraq bizim belə yaşadığımız son tarixdə belə bir şey görməmişdi və gördük onu şükür Allah'a. Millət onu umur. Umur ki, mən... Haqqını mı olur? Hə, yox, millətin haqqıdır. Millətin. Dövlət nə üçündür? Dövlət millət üçün. Bəli. Dövlət millət üçündür və dövlətin işi milləti ayaqda tutmaqdır, millətin də işi dövləti ayaqda tutmaqdır. Hakimiyyətin işi də hər ikisinə xidmət. Amma burada bizim xidmətçilərlə bir, belə deyək ki, bir ağalıq yaradıblar da, onun üçün də o xidmətçiliyini unudur. Millətinlə, vətəndaşla öz arasında olan məsələdə bəs deyilsin deyilə bu minnət vura-vura. Vətəndaşa yaxınım. Bir daha vətəndaş məsələsini Azərbaycanda həmən biz millətləşmə sürecinin əsas hissəsi olan vətəndaş olmaq məsələsini biz başa gətirə bilməmişik. Yəni, istər-istəməz bunu biz seçkilərdə ən aşağısı görürük ki, vətəndaşımız özünün taleyinə məşğul deyil. Yəni, seçkidə. Amma ölümə gedir burada. Gedir, müharibəyə deyir, ölürəm. Mənim, vətən mənim namusumdur. Bu namusumun üzərində olan ləkəni təmizləməliyəm. Amma orada, o da yenə də maarifçilik işləri ilə bağlıdır ki, institutlarımız ona işləmir. 20 televiziyamız var, bir kəlmə vətəndaş cəmiyyəti nə olmalıdır, necə olmalıdır, vətəndaş cəmiyyəti nədir sualını hələ oralarda cavab verməyiklər. Ya çıxıb hakimiyyəti tərifləyəcəklər, ya başqasını söyləyəcəklər və yaxud da belə desək, dəfədaraqla belə bayağı musiqilər, Azərbaycanda musiqini öldürüblər, belə desək, o muqamın bir kənara çıxsa, Azərbaycanda musiqi notların özünü öldürüblər, zadlar var, ritimlər var və salam o qədər, musiqinin özü yox. Yəni, o baxımdan üzr istəyirəm, o gədək bahalaşma nöqtəsinə gəldikdə. Bahalaşma təkcə bizdə deyil ki, dünyada var, yəni iqtisadçılar daha yaxşı bilirlər, biz də azdan çoxdan informasiya oluruq. Oxuyur və bahalaşma ilin iki dönəmində oynayır. Həm yazda, həm də payızda daha çox oynayır. Bunu iqtisadçılar özləri təsdiq edirlər, yəni ki, bu adi bir haldır. Təhsil bizim ölkədə deyil, bütün ölkələrdə var. Amma cəmaatın bu durumunda və müharibədə çıxmış, müharibədə çıxmaq biraz o bəraət qazandırmasa da, çünki müharibədən çıxmağı çox şeyə bəhanə gətirirlər, amma müharibədə bizim dövlət olaraq xərcimiz çox kifayət qədər, xərcimiz o 44 gündə kifayət qədər xərcimiz çıxır. Və o xərcin belə deyək də təzdəndən yerinə dolması, o da o əhalinin üzərindən olmalı deyil. Amma əhalinin bahalığıyla bağlı böyükdəki sosial, böyükü maddi və sosial durumu belə deyək ki, balans təşkil eləmir. Yəni, o balans təşkil eləmir deyə. Yəqin ki, o haqda da mən hesab edirəm ki, dövlət onu düşünməlidir. O bazardakı bahalaşma ilə bağlı vətəndaşın da o bazar səbətinin normal olmasını
təmin etməlidir. Aydın bəy, bugün başqa məsələyə də toxunmaq istəyərdim. Bilirsiniz ki, bu qazilərə, şəhid ailələrinə bir diqqətsizlik göstərir məmurlardan, icra başçılarından. Baxın, bu günlərdə Cəlilabaddan olan bir qazi prezident aparatının qarşısında etiraz aksiyası keçirildi atasının həbsinə qarşı. Onun hətta Cəlilabad polis idarəsində döyüldüyünü deyildi. Ondan əlavə, məsələ, şəhid ailələrinə diqqətsizlik, ayrı seçkilik görsənir. Məsələ, Ağdam icra başçısı Vaqif Həsənovdan Ağdam sakinlərinin bir narazılığı, hiddəti var ki, niyə o məsələ şəhiddir, fərqi yoxdur, Allah hər birinə rəhmət eləsin. Mənsur İbrahimovun qardaşı oğlunun anım mərasiminə gedir, digər şəhidlərin anım mərasiminə getmir. Bu qazilərə, şəhid ailələrinə, şəhidlərə ayrı seçkilik nə dərəcədə doğrudur məmurlar tərəfindən? Bəli, o məsələ, ayrı seçkilik məsələsi, belə desək, böyük mənada götürsək, ayrı seçkilik məsələsi deyil. Bu məsələ təfəkkür məsələsi. Şəhidliyi dərk eləməmək, qaziliyi dərk eləməmək. Yəni, bu məmurun, məmurun özünün düşüncədə problemi var. O məmur düşüncəsinin özünün problemi var, o təfəkkürünün problemi var. Ondan da qaynaqlanan məsələdir. Yoxsa birinə baxacaqlar, o birinə baxmayacaqlar yoxdur. Şəhid və qazi dövlətin birbaşa nəzarətində, dövlətin nəzarətindədir. Dövlətin nəzarətində olan məsələni məmurların özünün bu xəstə təxayyülünə, öhdəsinə buraxmaq olmaz. Deməli, artıq orada islahatlar, təfəkkürdə islahat lazımdır. O məsələlərə vətənin, millətin, dövlətin işinə yanaşmada təfəkkür islahat aparmaq lazımdır. Yoxsa bir məmuru çıxardırsan, biraz yığıb, obrisini qoyursan, o da gəlir yığmağa, çünki verir gəlir yığmağa. Bunları bu cür dəyişmək məncə olmaz. Bir obrisindən fərqlənəcək ki, filan tutaq ki, icra başçısı yaxşı baxır, filan pis baxır. Onun şəxsi keyfiyyəti ilə bağlı olan, çox azacıq bir məsələnin bir az faizini təşkil edən məsələdir onun şəxsi keyfiyyəti. Niyə? Çünki şəxsi keyfiyyəti, elə adamlar var ki, özünün o şəxsi keyfiyyətlərini də bu hakimiyyətin, bu rejimin özünün o tələb elədiyi ki, qaydalar var. Onun qarşısında sərgiləyə bilmir. Ən yaxşı belə xarakterini, ən yaxşı insani keyfiyyətlərini də sərgiləyə bilmir. Niyə? Çünki o rejimin tələb elədiyi qaydalar ki, özləri üçün formalaşdırıblar ki, belə davranasın, bunu belə eləyəsin, bunu belə eləyəsin. Onlar bir-biriyle ötür-ötür də bu rejimi davam edirlər. Şəhid və qazi ailələrinin də o belə deyək ki, diqqətsizlik oradan gəlir. Mən elə hesab edirəm. O rejimin özünün təfəkkür məsələsidir, düşüncə məsələsidir, yanaşma məsələsidir. Bizim həmişə dediyimiz bir məsələ var ki, doğru düşün, doğru danış, doğru davran. Bu birbaşa bir dövlətin məmurunun belə deyək ki, formatı olmalıdır. Yoxsa bunlar bir cür düşünür, başqa cür danışır, bir ayrı cür davranır. Yəni bu cür bir həyat tərzi ilə, bu cür belə deyək ki, idarə etmə forması ilə bu narazılıqlar həmişə olacaq. Vaxt yetişib ki, biraz sürətli olmalıydı, amma biraz gecikir. O cür 44 günlük müharibəni ortaya qoyan millət və dövlət bu hakimiyyət idarə etməsindəki təfəkkürü dəyişməlidir. Millət və dövlət dəyişməlidir. Bu təfəkkürlə bu narazılıqlar həmişə olacaq. Qaziyə də qarşı olacaq, şəhidə ailəsinə də qarşı olacaq. Onlar onu idrak eləmirlər. Kim dəyişəcək üzr istəyən bu təfəkkür? İrəli duran bir ideoloq var, bir rəhbər var. Kim dəyişəcək? İrəli durmaq ehtiyac yoxdur ki, milli ideoloji düşüncə sistemimiz var. Bu Rəsulzadədən Üzübəri, Əli bəy Hüseynzadədən Üzübəri deyək ki, adını jurnalist qoyublar Həsən bəy Zərdəbinin. Həsən bəy Zərdəbi böyük bir mütəfəkkirdir, yəqin ki, bunu bilənlər bilirlər. Onun o əkdiyi, o əkincidə əkdikləri gətdi 18-ci ildə bir dövlət qoydu ortaya. O cüzərdi, pöhrələndi və dövləti qoydu ortaya. Bizim mətbuat qoyacaq bunu ortaya. Vətəndaş məmur davranış qaydalarının pozulmasına imkan verməyəcək, mətbuatımız tərəfsiz olaraq.
Bunu dövlətin başında oturan düşünəcək ki, milli düşüncə o belə deyək ki, hakimiyyətə bərqərar olunmayınca, hakimiyyət milli hakimiyyət olmayınca bunun vətəndaşı həmişə narazı qalacaq, əziləcək. O dövlətin artıq vətəndaş əziləndə dövlət zəifləyir. Hakimiyyətlər biri gələr, biri gedər. Vətəndaşın da əzilməyi dövlətdən o qayğını görməməkdir. Dövlətini onun öz sahibi olduğunu hiss etməməsi gətirir vətəndaşı narazı salır. O da gətirib dövlətin bir sıra fəsadlara gətirib çıxardır. Onun da qarşısını heç ondan sonra istəyirsən sosial rifahı düzəltmə nə ilə düzəltsin düzəltmə. Onun qarşısını heç nə ilə almaq olur. Bunun qarşısını insanlığa olan zülmündə, hörmətsizliyində, sayğısızlığında qarşın ancaq insanlıqla almaq olar. Başqa cür, onu kim eləyəcək dedi, bizim ziyalı dediklərimizi çıxardırlar ancaq tərif şeydən məşhur olanları adını ziyalı qoyublar. Bunlar ziyalılar deyil. Elə məsələ də olasın. Onların işıqları ziyalı işıqdır. Onların işıqları heç öz önlərinə düşmür. Ətrafa qaranlıq səsirlər hətta. Bəli, yəni o öz önünə işıq sala bilməyən ki, mən bəlkə biraz belə yaranım, eləyim, görüm əldə nə eləyirəm, deməli özünün önünü görür. Ziyalı gedər fəhlə də işləyər, deyir, Aşıq Ələsgər sazın eşqə həsil elədi, amma yaba düzəldib satıb ruzisini qazanırdı. Bunlar ayrı-ayrı məsələlərdir, bunlar ayrı-ayrı işlərdir. O təfəkkürün də formalaşmasını zaman-zaman bizim belə deyək, o düşünən insanlarımız onu ortaya gətirə bilən, onu cəmiyyətə yayqınlaşdıra bilən insanlarımız da həmişə olub və var. Bu gün də onu aparacaqlar. Dövlətin də başına gəlib çıxacaq o təfəkkür, doğru düşünəcək, doğru davranacaq, doğru danışacaq. Bu təfəkkür gəlib bura çıxanda da bu narazılıqlar götürəcək. Amma bugün hər halda xüsusi xidmət belə deyək ki, orqanları o kimi məsələlərdən dövlət adından məşğul olmalıdır ki, sən qazini, şəhid ailəsinin sən bugün onu narazı salırsan, bir cəmiyyət narazı qalır. Səhər sənin bu yarımçıq qalmış müharibəni davam eləmək üçün artıq sən orada işi pozursan. İşi pozursan ki, cəmiyyət yenidən ortaya çıxa bilməsin. Bu da eyni zamanda dövlətimizin əleyhində olan kəşfiyyat sistemlərində əli var burada, 5-ci kolon deyilən məsələlərin də əli var. Bir də ki, bugün tribuna verilmiş insanlarımız var ki, onlara tribuna veriblər və bu yöndə doğru, dürüst təbliğat da aparmırlar, mariflənmə işləri aparmırlar. Aydın bəy, ziyalı dediniz, elə yer gəlmişkən Çingiz Abdullayev, dünya şöhrətli yazımız deyir ki, 1-ci Qarabağ müharibəsi olmayıb, ümumiyyətlə bizim həmin vaxtı ordumuz olmayıb. İndiki müharibə əsl müharibədir. Çingiz Abdullayevin bu fikirlərinə münasibətiniz necədir? Müharibənin mən bayaq da dedim, müharibə olmayıb nədir? Müharibə 100 indi gedir. Çingiz Abdullayevin təfəkküründə mən belə bilirəm ki, onu azdan çoxdan belə maraqlanmışam da əvvəllərdə. Çingiz Abdullayev arxivlərdən topladığı sənədləri kitab halına gətirib bir dedektiv yazan bir zadı. Özünün bir xüsusi təfəkkürü olan adam kimi mən qəbul eləməmişəm və eləmirəm də. Və bu müharibənin fərqinə qoymaq istəyirsə ki, 44 günlük müharibə. 44 günlük müharibə bəyərdir. Əvvəlki müharibələrimizdən, o keçirdən döyüş dönəmlərimizdən çox fərqlidir və belə deyək ki, müqayisəyə gələn deyil. Amma müharibə olmayıb demək, onun belə deyək də millətin işinin üstündən xətt çəkməkdir. O artıq nətər, o 88-dən başlayırız da deyil, 88. 88-də 93-cü ildə qədər, bayaq dedim, millət formalaşa, özünə ordu quraqıra, yox yerdən, belə deyək ki, bir zamanlar vardı, polisimiz döyüşürdü. Heç ordumuz yoxdur. Polis də bizim döyüşürdü, o da müharibə aparırdı. Müharibənin irisi, böyük, kiçik, yoxdur ki, bu müharibədir.
bu iki xalqın arasına salınmış müharibədir və o səni görəndə öldürür, sən də onu görəndə öldürürsən. Bunun adı müharibədir. Və bu müharibə olmayıb deməyi o büyük hakimiyyətə yarınmağı kimi çox çığız bir şeydir. Mən yəni indi biz mən qəbul eləməmişəm onu. Mən yazıcı kimi yəni dedektiv yazardı da onun bir fəlsəfəsi yox, bir şey yox. Yəni düşüncəsi yox, hardansa. Mən belə hesab eləmişəm yəni. O cür də qəbul edirəm. İndi onun da oxucuları var. Mənim özüm dedektiv oxuyan. Yəni oxuyuram dedektivi. La bu belə desək ki, Sherlock Holmes'dan bəri o kitabları oxuyuram. Biraz da yuga kriminalist kimi bir adamım. Onun üçün də o şeylər mənə belə də ki, ruhuma rahatlıq verən məsələlərdir. Amma öz düşüncəsi olmayan adamın müharibə haqqında o cür deməsi belə bir fəsad verə bilər ki, bu da bir fəsad verdi, cəmiyyət incidir, millət. Cəmiyyət o məsələdən incidir. Niyə incidir? Çünki bu cəmiyyət Çingiz Abdullayevsiz 88-dən bu günə qədər bu cəmiyyət vuruşur. Bəli. 88-dən bu günə qədər, indi deyək, imam üçün ağlayanda Yezusun məsələsi var. O qardaş oğlu deyəsən deyilər şəhid olub. Mənim bəli. Bu, mənim qardaşımın şəhid olma, mənim əxlaq tərzimə heç bir dəyər yoxdur. Qardaşım şəhid olubsa, Allah rəhmət eləsin, bu məqam onun məqamıdır. Allah o şərəfi ona verdi. Mənə vermədisə, mən də onun adının altında alıver eləməyim, biraz bir doğru çıxmaz. Amma Çingiz Abdullayev müharibə dönəmində səsi çıxmamış bir adamdır 93-ə qədər. Heç səsi çıxmayıb. Öz işində idi, kitablar milyonlarla tirajda kitablar satdırırdı, neydi, o informasiyalarımız var. O qarışmasın bu işə. Yazsın, gedişinlə məşğul olur. Sənə kim məcbur elədi ki, o zaman oxucuların içində bu müharibə olmayıb, ona müharibə demək olmaz. Müharibənin nətər olur ki, sən belə 44 günlük müharibə kimi müharibə görmüşdün, az çinkirsən. Yox, görməmişdim. Məndən yaşıddı, 59 əvvəlmişdim. Onun üçün elə bir ay çinkiz deyil. Sən görmüşdün, görməmişdin. Biz o, mən də içində olmaqla, sənin o tayların ya səngərdiydi, ya səngərdiydi, ya səngərdə deyildisə, səngərin arxasındaydı. Yəni orada özünü işin görür. Sən nə səngərdə olmuşsan, o tıl deyirlər, arxa cəhdə. Sən nə ön cəhdə olmuşsan, nə arxa cəhdə. Sən heç zaten görən olmuyor. Sən nə bilirsən burada müharibə olub ya olmuyor. Ağızlardan, şayələrdən üzərindən danışırsansa, onu da get, biraz özün haqqında, öz təfəkkürün haqqında bir yaxşı düşün ki, mən məsələlərə necə yanaşıram məsələsi. Bu yanlış bir məsələ idi, amma biraz bəraət kazanmaq istəyirsən ki, mən müqayisədə deyirəm, müqayisədə bu 44 günlük müharibənin əvəzi yoxdur, bir mənalı. Amma bunun üzərindən götürüb deyəsəm, onda müharibə olmuyor. Nə tərəf müharibə olmuyor? Gecə ilə gününüzü mənim iştirakçıyam, bilirsiniz. Bəli. Gecəmiz gününüz olmuyor. Həftələrlə bugün yenə bir bölgünkü əsgərlərimizin bir əyni başı var idi. Onda üzə əyəmimizin həqabısı yoxdur. Patronumuzu sayla bir-birimizlə bölürdü ki, sən buradan gedəcək. Amma həftələrlə bu dağların başında, o meşələrdə, bu düşmənlə üz-üzə, o həmin yenə də mərminin altında, nə bilim nə. Onda bu imkanlarımız yoxdur bizim. O cür nə qədər şəhid olub həmin vaxtı? Söhbət ondan gedir. Biz bu 20 minə yaxın olan şəhid nəyin şəhididir? Pandemiya olmuyor. Şəhid olub. Döyüşü burada. Bir belə axışıb gələn bu 1 milyona yaxın əhalimiz nəyin nəticəsində? Elədir bəli. Bu müharibənin nəticələrdir. Çingiz Abdullayev, yəqin indi nə isə işi zadı var, belə desək. Biraz deyib görüm, mən fərqli bir düşüncə deyib. Burada fərqli düşüncə deyə bilməz. Niyə deyə? Mən sənəm də istənilən bir əskərin özü, o müharibədə olmuş əskərin özü, istər 88-dən başlayanda olanlar, istər də bugün olanlar, onlar nə isə deyə bilər, amma Çingiz deyə bilməz. Niyə? Çünki oranın iştirakçısı deyib. Çox sağ olun, Aydın bəy, təşəkkür edirəm. Evet.